Bugün müharibə günümüzün reallığıdır. Hər yerdə, hər nə qədər bütün dünya dövlətləri savaşların əleyhinə olduqlarını, sülh istədiklərini qeyd etsə də, amma statistika əksini deyir. Hər il silah ticarətinə milyardlarla vəsait ayrılır. Son olaraq, Stokholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutu silah ticarətinə dair bir hesabat dərc edib. Sənəddə ən böyük silah idxal və ixracatçılarının siyasəti hazırlanıb. Təbii ki, təqdim olunan hesabatda maraqlı məqamlar var, Azərbaycanla bağlı faktlar da var. İzləyək. Stokholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutu dünya silah ticarət dövriyyəsini araşdırıb. Son göstəricilərə görə Avropanın silah ixracı 47% artmasına baxmayaraq, beynəlxalq silah ticarəti 5% azalıb. İnstitut dünyanın ən çox silah ixrac edən ölkələrini də açıqlayıb. Belə ki, 2018-2022-ci illəri əhatə edən siyahıya görə ən böyük silah ixracatçıları müvafiq olaraq Amerika Birləşmiş Ştatları, Rusiya, Fransa, Çin və Almanya olub. Adları çəkilən 5 ölkə ümumdünya silah ixracının 4-də 3-ünü təşkil edir. Həmçinin hesabatda qeyd olunub ki, 40% ixrac payıyla öndə olan Birləşmiş Ştatlar həm də 2,7% idxalla ilk 10-luqdadır. İlk 5 yerdə Rusiya və Çinlə yanaşı Almanyanın da yer alması diqqəti çəkir. Belə ki, hər iki dünya müharibəsinin səbəbkarı olan Almanya illərdir silah istehsalı ilə bağlı müəyyən təzyiqlərə məruz qalır. Amma bütün bunlara baxmayaraq, Berlin hərbi sahəyə xüsusi diqqət yetirir ki, təqdim olunan hesabat da buna ən böyük sübutdur. Digər tərəfdən Moskvanın 2018-2022-ci illərdəki silah ixracı əvvəlki illərə nisbətən azalmasına baxmayaraq hələ də öz yerini qoruyur. Rusiya-Ukrayna müharibəsi sonra Qərbin Moskvaya tətbiq etdiyi sanksiyalarda Kremlin silah istehsalına və ixracatına ciddi təsir göstərə bilmir. Öz növbəsində dünya iqtisadiyyatının əsas sütunlarından biri olan Çin də silah istehsalına artıq böyük önəm verir. Zaman-zaman ordusu və hərbi gücü ilə bağlı mənfi fikirlər deyilsə də siyahı bunun tam əksini göstərir. Maraqlıdır ki, Rusiyada olduğu kimi Pekinin də silah ixracı öncəki illərə nisbətən azalıb. Bir qrup ekspert isə bunu Pekinin Tayvanla olan gərginlik fonunda ixrac üçün istehsal etdiyi silahların bir qismini ordu arsenalına daxil etməsi kimi şərh edir. Həmçinin dünyanın ən böyük 5 silah ixracatçısından biri olan Çin, eyni zamanda ən böyük silah idxalçıları siyasında da ilk 5-likdədir. Stokholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutu həmçinin dünyanın ən çox silah idxal edən ölkələrini də açıqlayıb. 2018-2022-ci illərə əhatə edən siyahıya görə, sözügedən dövrdə ən böyük silah idxalçısı Hindistandır. Yeni Dehlinin ən çox silah aldığı ölkələr isə Rusiya, Fransa və Amerika Birləşmiş Ştatlarıdır. Yeni Dehlinin rəqibi Pakistan isə siyahıda 8-ci yeri tutur. Bundan əlavə, hesabatda Ukraynanın ötən il dünyanın 3-cü ən böyük silah tədarükçüsü olduğu bildirilib. İnstitutun araşdırmalarına görə bu göstəricilərə Rusiyanın Ukraynanı işğala başlamasından sonra Amerika Birləşmiş Ştatlarının və Avropa ölkələrinin hərbi yardımı təsir edib. Qeyd olunub ki, ümumi göstəricilərə əsasən isə Ukrayna 2018-2022-ci illərdə dünyanın 14-cü ən çox silah idxal edən ölkəsi olub. Stokholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutunun hesabatında Azərbaycana da yer verilib. 2018-2022-ci illərdə Azərbaycan İsrailin ən çox silah ixrac etdiyi ikinci ölkə olub. Bildirilib ki, sözügedən dövrdə İsrailin silah ixracının 9,1% Azərbaycanın payına düşüb. Buna baxmayaraq, ölkəmizin ən çox silah aldığı digər ölkələrin adı çəkilməyib. Baxmayaraq ki, silah ixracatı üzrə siyahıda Türkiyənin də böyük payı var. Belə ki, 63 ölkənin daxil olduğu siyahıda Türkiyə 12-ci pillədə qərarlaşıb.